təklif edin, əsalığını bildirirəm və çox sağ olun deyirəm ki, bu gün belə ictimai ictimai məsələlərə marağın nisbətən azaldığı bir dövrdə, xüsusən QHT tədbirlərinə marağın azaldığı bir dövrdə toplanmışdır bu məsələ ilə bağlı və bizlə burada bu məsələni müzakirə eləməyə ehtiyac duymuşuz. Bugün Kaspian Plaza'da ictimai birliklərin mədən sənayesində şəffaflığın artırılması koalisiyası, insan hüquqları əsaslı yanaşma, Azərbaycan neft sektorunda mövcud vəziyyət və yeni çağırışlar adlı dəyirmi masa keçirib. Tədbiri giriş nitqi ilə açan iqtisadçı İlham Hüseynli qonaqları salamlayaraq dəyirmi masanın məqsəd və məramı haqqında məlumat verdi. O vurğuladı ki, bu tip tədbirlərin keçirilməsi çox önəmlidir və dəyirmi masaya qatılanlar arasında gənclərin çoxluq təşkil etməsi xüsusi olaraq sevindirici haldır. Daha sonra çıxış edən ictimai birliklərin mədən sənayesində şəffaflığın artırılması koalisiyasının koordinatoru Himayət Rizvan qızı Azərbaycan Dövlət Neft Şirkətinin yeni çağırışlar aspektində qiymətləndirilməsini etdi və iştirakçıların suallarını cavablandırdı. Həssas qrupların, xüsusən əlilliyi olan insanların hüquq və imtiyazları, neft sektorunda bu hüquqların təminatı vəziyyəti haqqında danışan hüquqşünas Mənsum Bayramov məsələnin hüquqi aspektlərinə toxundu. Tədbir media nümayəndələrinin və dəyirmi masa iştirakçılarının suallarının cavablandırılması ilə sona çatdı.